Salam, xəbərlərlə tanış olun. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini 92 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan samboçusu Erməniyə qalib gələrək finala çıxdı. Ən ağır çəkili samboçumuz Vasif Səfərbəyov yarım finalda erməni əsilli Ukrayna samboçusu Razmik Danayanla üz-üzə gəlib. Hamının görüşün bərabər şəraitdə keçdiyini zənn etdiyi qarşılaşmada rəqibinə qarşı ağrıdıcı fən tətbiq edən Vasif Səfərbəyov vaxtından əvvəl tam üstünlüklə qalib gələrək finala çıxıb. Koalisiya hökuməti ən qısa zamanda qurulmalıdır. Heç kimsənin şəxsi mənafeyini düşünməməsi lazımdır. Siyasətçilər bu işin ötəsindən gələ bilməsə millət gələr. Bu sözləri Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. Sitat: biri çıxıb prezident konstitusiyadakı yerinə geri çəkilməlidir deyir. Mən öz yerimi çox yaxşı bilirəm. Siyasətdə ömrümün 40 ilini konstitusiya ilə hərəkət edərək keçirmişəm. Bunun üçün heç kimin təlimatına ehtiyacım yoxdur. Sitatın sonu. Pakistanın cənub bölgəsində müşahidə olunan anormal isti hava şəraiti 130 nəfərə yaxın insanın həyatına son qoyub. Karaçi şəhərində termometrlər 41 dərəcə istini göstərib. Hərarətin normadan yüksək olması ilə əlaqədar bütün xəstəxanalarda fövqəladə vəziyyət elan olunub. Həkimlərin tibbi müəssisələri tərk etməsinə qadağa qoyulub. Yerli sinoptiklər qarşıdakı günlərdə hava temperaturunun aşağı düşəcəyini proqnozlaşdırır. Növbədə isə hava haqqında məlumatım var. Bugün Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gün ərzində 30-35 dərəcə isti olacaq.